بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وبعد يوسف سورة سنداء بؤية دا فلما رأينه أكبرنه وقطعن أيديهن وقلن حاش لله ما هذا بشرا إن هذا إلا ملك كبير كريم نوخ يوسف عليه السلام gördüler onlar təəccüblənərək o əzəmətliyi görərək, o gözəlliyi görərək öz əllərini kəsdilər və dedilər ki, bu bəşər deyir, bu kəramətli bir mələkdir. Baxın, Əziz ibn Əbdüssəlam rahimahullah buyurur ki, əgər Yusuf əleyhissalama baxan qadınlar onun gözəlliyinə baxaraq, öz əllərini kəsiblərsə, öz əllərini kəsərək bu ağrını hiss eləməyiblərsə, gör qiyamət günü Allah Subhanahu taalanı görəndə, Allah Subhanahu taalanın gözəlliyini görəndə necə olacaq? Eləcə də İbn Qeyyim rahimehullah buyurur ki, əgər bir məxluqa baxan zaman insan özünü itirərsə, əlindəki əziyyəti hiss etməyib, əlin kəsərsə, gör qiyamət gününün halın görəndə necə özünü itirəcək, necə öz yanındakilərini belə görməyəcək. Çünki insanlar deyirlər ki, necə ola bilər ki, qiyamət günü insanlar həşr olunduğu zaman bütün insanlar çılpaq olacaqlar, amma yanındakı onu görməyəcək. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu Ayşə rədiyallahu anhın sözü idi. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o günün əzəmətindən heç kəs bir-birini görməyəcək. Çünki deyə bilərsən ki, insan öz ağlına sığışdırmır ki, yanındadır. Nə qədər əzəmətli olsa da yanındadır, yanındakı necə görməyə bilərsən? Yusuf əleyhissalamın gözəlliyini görənlər o ağrını belə hiss etmədilər. Və ona baxaraq, insanlar da qiyamət gününün dəhşətində göyə baxaraq yanındakilərini görməyəcəklər. Subhanallahi və bihamdihi və şükrullah əla.